pilotumuzla bağlıdır. Sizcə bu qəza idi adi, yoxsa burada Rusiyanın da əli var? Əlbəttə ki, Rusiyanın əli var. Yəni düşünürsünüz ki, adi qəza deyil? Yox, orada heç mən onun əli var. Yəni belə adi qəza ola bilməz. Sizcə Rusiya burada nə məqsəd edir? Rusiyanın məqsədi, mən nətə deyim sizə, xanım, Rusiyanın məqsədi öz xeyrinə. Öz xeyrinə, ondan ötəyir. Yox. Siyasi sifariş kimi düşünürsünüz qəzanı yoxsa? Yox, ola bilməz. Mənim bala siyasətdə də başım çıxmaz, imkanım var, çəkib onu. Qoşulmaram belə şeyə. Sizcə yəni adi qəzaydı? Nə bilim, hər şey ola bilər. Qəmidir, kədəridir. Sizcə Rusiyanın sifarişi ilə ola bilərmi? Xeyr. O ya texnik ola bilər, ya nədir, təyyarəçinin öz səhvi ola bilər, knopkanın biri səhv basa bilər, səhv bala bilər, yox. Yəni, birinci hamımızın qəmidir, o adam elə ki, vətənpərvər bir insandır, biz qəmlənirik, kədərlənirik, Allah ona rəhmət eləsin, bir də belə hadisələr olmasın. Yəni, düşünürsünüz ki, adi qəzaydı? Mən belə başa düşürəm ki, bədbəx hadisə idi. Onu demək çətin məsələdir, xanım, bədbəx hadisə... Daha çox bədbəx hadisəyə oxşuyur, amma o versiyaları da oxumuşam. Rusiyanın həqiqətən həmin anda Rus sərhədində məşqlər keçirilirdisə, ağlabatan söhbət ola bilər. Amma detallarını bilmədən, məncə, düzgün olmaz o şərhi vermək. Rusiyanın əlun, o biz dəqiq deyə bilmərik də, yəni işin içində deyil. Yəni pilota hevslənir, yəni. Pilotumuzun... Yəni ehtimalınız nədir? Ehtimalı qəza ola bilər də, qəza. Yəni, hansısa bir o mühərrikdəmi, ya nədəsə qəza ola bilər. Hər şeyin bir səbəbi vardır, xanım. Yəni, onu biz deyə bilməliyik, adi qəza ilə necə düşür. Biz olub, yəqin ki, bir səbəbi vardır, hə? Onu da deyə bilməliyik. Sizə ehtimallar başlayır? Ehtimal odur ki, nə bilim, dəqiq deyə bilmərəm də sizə. Var, deməyim. Mərəm, deyə bilmərəm, ancaq Allah rəhmət eləsin, elə bir oğulları itirdik. Ehtimallara görə bu da Rusiyanın əli var. Siz necə düşünürsünüz? Mən deyə bilmərəm. Rusiyanın kimin nə qəzadır, başı necə verib deyə bilmərəm. Məncə gecə vaxtı o uçuş olmamalıdır yəni. Düşünürsünüz ki, bunda Rusiyanın əli var? Rusiyanın deməzdim. O işlərə tam qarışmayayım. Dövlət məsələləri ola bilər. O barədə tam ətraflı danışa bilməyəcəm yəni. Ehtimallarınız necədir? Ehtimallarımız təyyarənin qəsdən qəzaya uğradılmış kimi göstərilməsidir bəlkə də nəmin. Qəza idi demək olar. Olan bir şeydir. Ayrı ölkələrdə də bizə ittifaqlar var. Yəni sizcə bu siyasi bir məqsəd güdürdü, hə qəza? Yox.